Salam əziz tamaşaçılar, bugünkü ustad dərsində biz qaval musiqi aləti haqqında danışacağıq. Ümumiyyətlə, qavalın ifa xüsusiyyətləri haqqında söhbət edəcəyik. Tədqiqatçılar arasında belə bir fikir var ki, ilk musiqi alətlərinin yaranması məhz zərb musiqi alətləri ilə bağlı olub. Əslində, bu bir versiyadır. Əlbəttə ki, buna qarşı olan variantlar da var. Amma zərb musiqi alətlərinin formasına, əsas xüsusiyyətlərinə, quruluşuna nəzər yetirəndə biz görürük ki, qədim insanların arzuları, dünya görüşü sanki həmin musiqi alətlərinin quruluşunda da öz əksini tapıb və qaval da məhz belə bir tarixə malik olan musiqi alətlərimizdən biridir. Maraqlıdır ki, Azərbaycanda qaval ifaçılığı necə öyrənilir? Bu işlə əsasən kimlər məşğul olur? Yəni, daha dəqiq desəm, qavalı öyrədən müəllimlərimiz kimlərdir? Mən onlardan birini çox yaxşı tanıyıram və əminəm ki, siz də tanıyırsınız. Söhbət əlbəttə ki, bizim dəyərli sənətkarımız Mahmud Salahdan gedir. Mahmud müəllim bugün bizim verilişimizin qonağıdır. Mahmud müəllim, xoş gəlmişsiniz verilişimizə. Salamlayıram sizi ürəkdən. Siz Azərbaycan Milli Konservatoriyasının və eləcə də Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin baş müəllimisiniz. Hər şeydən öncə mən bilirəm ki, Mahmud Salah xoşlayır ki, onu qaval ifaçısı kimi təqdim edəsən ilk növbədə və muğamlarımızın da tədqiqi məsələləri ilə məşğul olursunuz. Buna görə mən sizə dərin təşəkkürümü bildirirəm və əlbəttə ki, bu yolda sizə uğurlar arzu edirəm. Mahmud müəllim, bugün verilişimizdə bizim gənc xanəndələrimiz var. Onların hər biri ayrı-ayrı sənətkarlarımızdan öyrəniblər muğamın sirlərini, amma qaval vurmağı, belə deyim də, məhz sizdən öyrəniblər. İcazənizlə mən onları təqdim edim və əlbəttə ki, Tarzən Səxavət Məmmədovla, kamança ifaçısı Fərrux Haşımlını da burada görmək xoşdur. Mədinə Səlimova, Sərxan Mirzəyev, Aytaç Bəybalayeva və Amil İskəndərov. Hər biriniz xoş gəlmişsiniz. Mahmud müəllim, nəyə görə musiqi şünaslıqda, xüsusən də alət şünaslıqda belə bir mübahisə var ki, görəsən ən qədim musiqi aləti hansı olub? Və bunu nəyə görə daha çox zərbli musiqi alətləri ilə bağlayırlar? Çox insanlar deyir, əvvəlcə səs əmələ gəlir, yəni çox musiqi şünaslar. Bir çox yazarlar deyir, simli alətlər ilk əmələ gəlir. Bir çoxları deyir, nəfəsli alətlər gəlir. Amma zərb alətləri belədir ki, insan heç bir alət ifa eləmədən, yəni körpə uşaq, birinci ilk onun ifa elədiyi, istəyir gələcəkdə ifaçı olsun, olmasın. Mütləq harasa əlinin döyəcdəməlidir. Yəni biz buna əsaslanaraq deyirəm ki, ilk yer üzündə ifa olunan alət zərb alətləridir. Fərq etməz, ya dəf kimi olsun, ya hansısa litavra kimi olsun. Proses belədir ki, təbii, dəf aləti alətlərin içərisində mən deyərdim ki, ən qədim alətlərdən biridir. Bəlkə də birincilərdəndir. Dəf aləti, görürsünüz ki, sağınaqdır, bir sağınaqdır, sadə sağınaq və üzərində bir dəri olan sadə bir alətdir. Yəni, tar kimi çox qəliz alət deyil ki, onun üzərində simləri var, aşıqları var, pərdələri var. Yəni, bu köklənir, bunun üzərində ifalar, ifa sistemi başqadır. Amma bu sadə bir alətin üzərində görün, nə qədər çalarlar var, nə qədər füsünkar və yaxud da ki, cəlb edici və yaxud da ki, ecazkar ifalar var. Yəni, biz o ecazkar ifaların sədası altında nümayiş etdirəndə görəcəksiniz ki, xanəndə xanəndəliyini onda sübut edir ki, o özü ifa edir öz çalarları ilə, öz tembiri ilə və özünə məxsus ifası ilə aləti də ifa edir, yəni öz oxusunu da. Mahmud müəllim, bir halda ki, dediniz, xanəndə özünü məhz qavalla sübut edir, həm də səsi ilə əlbəttə ki, görək, xanəndəliyini kim sübut etmək istəyir? Kim oxusun birinci? Mədinə xanımla başlayaq. Buyurun, Mədinə. Thank you.
Sağ olun, Mədinə. Çox təşəkkür edirəm sizə. Mahmud müəllim, çox gözəl. Bizim belə bir mahnılarınız da səslənsin. Onun üçün bunlar çətin mahnıdır. Səbəb nədir? Bu həm muğamın melizmləri ritmdə istifadə olmalıdır. Həm müşahidə edilir tar çalan, kaman çalan. Yəni trionun özü artıq onlar triodular. Trio xanəndə tar, kamança deyil. Trio qaval, tar, kamança alətindən sayılır. Yəni üçlük alətə görə sayılır. Biz indi bir balaca belə deyək də çox sadə ifanı elədi, amma çox qəlizdir. Və burada tarı müşahidə eləmək var. Görürsünüz, zamanında tar ifasına girə bilir. Zamanında cavab verə bilir. Kamança cavab verir. Yəni, muğamın əsas melizmləri. Ritimdir də, hə, Mahmud əsas mənim. Hər şey həll eləyən ritimdir. Onda... Sözü də həll eləyən ritimdir. Muğamın ifasını da, muğamın melizmini də, tarın belə deyək ki, akordunu da ya istər kamançada da fərq eləməz. Bunlar hamısı müştərək olmalıdır bu trionun üzərində. Mahmud müəllim, sizə elə gəlmirmi ki, qavalın xanəndənin əlində olması, mütləq olması sanki bir simvolik məna daşıyır. Və yaxud simvolik məna daşımağa doğru gedir. Əvvəla mən illərdir bütün bizim musiqi camiyamızda bilir, bütün elm xadimlərimizdə bilir ki, mən bu günləri qaval alətinin bütün yükünü öz üzərimdə daşıyanlardan yeganəsiyəm. Fikirləşdim ki, bu alət məhv olma dərəcəsindədir. Yəni cavan vaxtı ikən. Amma bu günləri mən o illərdən bəri böyük sənətkarlarımızın, xanəndələrimizin, deyək ki, Cabbarın, Məşəd Məmməd, Fərzəli Bəyovun, deyək ki, Keçəçi Məhəmmədin, hər birinin, Xan Şünskinin, Mütəlibovun, Hacı Baba Hüseynovudur, Əbülfət Əliyevdir, Əbülfət Əliyev özü qaval çalan olub, uşaqlıdır, qaval çalmaqdan gəlib xanəndəliyə. Onun yerə də o sırf qaval çalmaq ifaçılığını görürsünüz, onun repertuarına heç kim müraciət edirlər, amma heç kim onun kimi oxuya bilərsiniz kimsə, amma onun kimi kimsə çalıb oxuya bilmir. Niyə? Ona ki, o sırf o alətlə o oxumağını da göstərir və sənətini də göstərir. Və belə bir sənətkarlardan sonra biz indi təzədən keçək nağaraya
yəni alət, bəli, ansambullar var idi. Mən özüm də ansambulda uşaqlıqda çalmışam, qoşanlıqda çalmışam, baba salonunun ansambulunda. Və mən körpə zamanlardan mən görürdüm ki, xanəndə oxuyarkən əgər ki biz rəng çalırdıq, rəqs çalırdıqsa, ansambul çalırdı nağra ilə. Elə ki xanəndə Əbülfət Əliyev təsnif oxuyurdu, mahnı oxuyurdu. Biz öz səsimizi yığışdırırdıq. O ki o özü özünü müşahidə edirdi, özü oxuyurdu onu. Özü çalırdı. Əzbabı Hüseynov da həmçinin. Bəli, deyək ki nağara çalan əyləşib, nağara çalan ifa eləyir. Artıq xanəndə o canlı ünsiyyəti girə bilmir. Sadəcə oxumaq üçün, yalnız oxumaq naminə girir ünsiyyətə. Yəni ansamblla o ünsiyyətdə deyil, ritmdə deyil. Yəni ritmindən çıxdı. Xanəndə öz ruhunu sanki ortaya qoyur o qavalın köməyi ilə. Görək bu dəfə kimin ruhunu Sərxan, biz hiss edə biləcəyik. Sərxanı istərdim bir dinləyək. Sərxanın, hə? Bəli. Buyurun Sərxan. Kimlər yadımıza düşmədi bu ifada? Gülağa Məmmədov, İslam Rızayev. Bilirsiniz, hər bir böyük sənətkar idi və onların sənətkarlığını üzə çıxaran bəstəkar Cahangir Cahangirovun adını o, mütləq çəkməli mütləq, ki, o, Yenilməz Batalyon filmindən Hüseyin Seyidzadənin ekranlaşdırdığı o məşhur filmdən Teymurun mahnısını. Mən bugün nəsə Sərxanda da bir Teymur ruhu hiss elədim. Bilmirəm, düz deyirəm ya yox, amma o Sərxandı da. Bilirsiniz niyə? Orada Teymur at çapır. Aha. Və o atın addımları, çapdığı atın addımları ilə oxuyurdu. Düzdür? Bəli. Mahnı Cangir Cangir. Onu elə formalaşdırıb ki, o Teymur arabanı sürəndə o atın ayaqları çaparın səsini oxuyur. Və burada da ritmdə Cangir Cangirov çox gözəl tutub o ritmi və burada çapar məsələsi var. Ona görə o Teymurun halını oxudu. Əgər biz bu günləri atı çapırıqsa burada, yəni at çapmasını, çapar ritmi çalırıqsa, mütləq o Teymurun halına girməlidir. Əgər fikirləşin ki, əgər o, Sərxan, özü çalmasaydı o ritmi, inanın ki, belə alınmayacaq. Nə gözəl. Mümkündür. Uğurlar arzulayıram. Mahmud müəllim, gəlin biraz da qavalın düzəldilmə mexanizmindən danışaq. Ümumiyyətlə, Azərbaycanda qaval ustaları var. Yəni, ifaçılıq baxımından demirəm. Bugün yox. Ustalıq baxımından. Yox.
Bugün demək olar ki. Onda Azərbaycana qavallar hardan gəlir? Hansı ölkədən gəlir? Bilirsiniz, belə deyək də. Görürsünüz o 3 dənə qaval. Biz ona qaval deyirik, amma əslində onlar dairədir. Azərbaycanda belə bir alətlər olub, qaval aləti eyni. Biz indi bu günləri çaşdırırıq. Buna da dəf, bəziləri deyir, dəf deyil, bu qavaldır. Bəziləri deyir, yox, bu dəftir, bu qaval deyil. Fərqi var ki? Fərqləri var, fərq o qədər də deyil. Cüzi, yəni bunun formatında fərq var. Bir dəqiqə, Mahmud müəllim, qaval ayrıdır, dəf ayrıdır. Bu günlər belə ayrılırlar, amma dəf əslində, dəf aləti, ümumilikdə dəf ailədir. Bunlar dəf alətləri ailəsi sırasındadır. Yəni bu qavalda. Fikir verin bu qaval alətinin düzəlişinə. Görün, bax, burada barmağın yeridir. Sonra burada müəyyən qədər bir balaca oyuğu var və oyuqdan sonra dikəlir və burada saçaqlığa qoyulandan sonra təzədən tam belə konus formasında dərinin akustikasının səsini yaymaq üçün o bir forma alır. Amma diqqət verin o əlindəki, onlar dairədir. Göstər. Onlar özbək dəflərinin, yəni özbək dairələrinin formasındadır. Azərbaycanda bu alət olub, zaman-zaman dairə, qaval və dəf. Dəf də eyni ilə bu formadadır. Sadəcə olub, bu hissəsi yoxdur. Sadəcə nazik bir, o da tənəkdən düzəldiblər. Yəni, üzüm tənəyindən qalın olmadığına görə, birbaşa pütöv belə sağanaq ancaq bir də ələk formasında olduğuna görə o dəf adlanıb. Bu isə qava. Bunların səslənmə tembirləri biraz fərqlidir. İfadı da tembirlər fərqlidir. Yəni, bu alət artıq alət kimi deyil, sadəcə olaraq, nə deyirlər ona, butafor kimi istifadə olunur. Mahmud müəllim. Yəni, mən də istərdim ki, bu butafora dönməsin. Üzeyir bəy yazır ki, əsərlərinin birində yazır ki, qaval aləti çox incə səsli olduğuna görə yalnız tarla, kamança ilə ifa olunmalıdır. Xanəndə də onu yalnız xanəndə oxuyarkən qaval ifası olmalıdır. Nağara isə nağaradır, çostdır, deyək ki, zərbidir, bu alətlər isə zurna və balaban üçün hesab olunur. Bunu Üzeyir bəy deyir. Amma biz nə edirik? Mənim nağara ilə qəsdi qərəzliyim yoxdur, özüm nağara çalanam. Atam nağara çalan olub. Mənim qəsdi qərəzliyim, mən uşaqlıqdan nağara ilə gəlmişəm, mən qaballa gəlməmişəm. Amma mən görürəm ki, bu sahəyə, gördünüz də, göz qarşısındadır. Gördük və yenə də görmək istəyirik Mahmud müəllim. Kim ifa eləyəcək? Bəlkə Amil oxusun. Bilirsiniz, mən Amili niyə görə əslində bu verilişdə görmək istədim. Mən son zamanlar, yəni bu son ildə proqram musiqi məktəbləri üçün, yəni musiqi məktəblərində qaval ifaçılığı, yəni xanədən qaval ifaçılığı və əruz haqqında mən proqramı hazırladım. Və mən musiqi məktəbi üçün proqram tutdum və o proqramın əsasında mənim tələbəm, Aynura xan Nağıyevanın tələbəsi ilə mən ona praktikanı istədim ki, yəni o reallaşdıraq və o praktikanı həqiqətən alındı. Yəni, belə deyim də, sizin proqramınızın təsdiqlənməsi üçün mütləq Amilə qulaq asmaq lazımdır. Ona görə də gəlin qulaq asaq.
Çox təşəkkür edirəm Amil. Mən əminəm ki Amil üçün hələ qarşıdadır. Ən böyük nailiyyətlər, uğurlar. Rafiq Babayev adına 25 nömrəli 11 illik musiqi məktəbinin bütün müəllimlərinə dərin təşəkkürümüzü bildiririk. Çünki mən bilirəm ki musiqi məktəblərində bizdə necədir? Yəni təkcə bir müəllimdən öyrənmirsən. Düzdür, ixtisas müəllimin olur, amma orada sən həm musiqi alətlərini öyrənirsən, hə Amil, həm xorla məşğul olmaq olar. Çox imkanlar var bizim musiqi məktəblərimizdə. Əsas odur ki, uşaqlarımızın marağı olsun. Mahmud müəllim, deməli, Mədəniyyət və İncəsənət Universitetinin tələbələri, Milli Konservatoriyanın tələbələri, hələ belə deyim də, fərdi məşğul olan xanəndələrimiz, müğənnilərimiz nə qədər desəniz var, hər biri Mahmud Salahın qavalından öyrənməlidirlər. Mənə bir siz nə maraqlıdır? Bayaq üçün adını çəkdiniz. Qaval, dəf, dairə. Bunlardan hansı daha bahalıdır? Ha, biz... Və hansı xanəndə üçün daha xanəndə önəmlidir? Xanəndə üçün daha önəmli qavaldır. Yəni bu qaval bir mənalıdır. Məsəl üçün dəf olsa mən ifaçı kimi mən həm qavalda, həm dəftə ifa edirəm. Yəni, mənim üçün fərq eləməz. Dairə, dəf, qaval. Yəni, mənim üçün heç bir fərqi yoxdur. Sadəcə olaraq, mən ritimlərdə hər alətin özünə görə ifa edirəm. Yəni, hansı alətdə, hansı melodiyaları ifa eləmək olar. Amma qavalda artıq belə olmalıdır ki, mütləq qaval, mütləq muğam sənətinə bağlı, daha çox bağlıdır muğam sənətinə. Yəni biz bu muğam sənətindən qırağa, kənara çıxa bilmərik. Mən rəqslər də çalıram, solo da çalıram. Yəni bu alətlə deyək ki, simfonik orkestrlə də ifa edirəm. Deyək ki, kamerin orkestrlə, hətta xarici ölkələrdə mən gedirəm, müəyyən xarici ölkələrin zərb alətləri ifaçılarla bir yerdə əyləşib onlarla eyni ritmləri ifa edirəm. Bu mənim professional sənətimdir, ifaçılıq sənətimdir. Mənim üçün fərq etməz ki, qaval olsun, amma mən muğam ifa eləyərkən mütləq konsertim olsun və yaxud da bir nömrə çalacaqamsa, ya məsəl üçün haradasa bir radio fond yazacaqamsa, mən mütləq qavalla çalıram. Və qaval balıq dərisindən olmalıdır, yoxsa belə plastik? Bilirsiniz, balıq dərisi artıq elə dərilər var ki, mən bizdən misal çəkim, bu dərini ilk dəfə mən bu plastikanı düzəldəndə, düzəltdirəndə daha doğrusu. Usta dedi ki, bundan alınmaz axı, biz başqa plastiklərdən eləyirik, amma bundan, mən dedim, yox, bundan olmalıdır. Niyə? O gördüyünüz alətlərdə, orada da sintetik. Plastiklərin də növləri var, üzr istəyir. Hə, orada sintetikadır da. Sintetikada sürtürsən, səsi gəlmir. Yoxdur, onun səsi. Qaval alətinin balıq dərisindən olduğun səbəbi nədir? Onu sürtəndə əlinə bağlı, belə bir səs gəlir. Və mən bu dərini, bu plastikanı artıq ki, tapdım. Və İranda bunu birinci dəfə tapdım, bizdə yox idi. Sonra burada artıq gətirirlər bu dərilərdən. Yəni bu səs xüsusi effektdir. Bu varsa artıq canlı dəriyə bərabərdir. Yəni balıq dərisi necə istifadə etməyə ehtiyac yoxdur. Yəni bu dəri var. Mədinə, qavalınızı verin bura, zəhmət olmasa. Görək, burada da o səs gəlir. Gəlir də, ay Mahmud mənim. Eyni şey deyil. Yox, indi gəlin buna. İndi bu zəhmət olmasa, xahiş edirəm, indi yaxşı-yaxşı orada. Baxın, görün, eynidir yoxsa eynidir? Ha, düzdür. Düzdür, əziz tamaşaçılar, fərqi var. Amma hər ikisi plastikdir. Hər ikisi plastikdir. Mahmud müəllim, bəli. Belə meydankirlik eləyir sizi əməlli başlı. Hələ ardı var. Yəni, başa düşürsünüz də mən nəyi nəzərdə tuturam, hələ ardı var. Və mən bilirəm ki, bu meydankirliyin səbəbi, bax, burada əyləşən bu musiqiçilərimizdir. İndi hansısa bir səhnədə olsaydım, deyərdim ki, əziz tamaşaçılar, alqışları görmürəm. Amma mən əminəm ki, ekran qarşısında əyləşən tamaşaçılarımızın içərisində bu uşaqlara alqışlayanlar çoxdur. Mən də ümid varam ki, bizim də zəhmətimiz, yəni müəllimlərinin, mənim də zəhmətim yerdə qalmaz. Və bizim də tamaşaçılarımız bu tələbələrimizi, bu ifaçı, gözəl ifaçılarımızı görəndən sonra ki, əlləndi qaval və həsrətlə hər verilişə baxacaqlar ki, hansı xanəndə özü çalır, hansı xanəndə özü ifa eləyib oxuyur. Mənə gəlir ki, bu veriliş... Ya da hansı xanəndə bütün məsuliyyəti nağara ifaçısının üzərinə qoyur. Aytaç bugün meydanın əsas qəhrəmanlarından biridir, belə deyim. Buyurun, Aytaca işitmək istəyirik. Görək nə ifa eləyəcək, görək nə oxuyacaq. Thank you.
sağ olun, çox sağ olun. Mən inanmıram ki, bu cür ifanı eşidən kimsə inad edə bilər. Mahmud müəllim, bu nə sürətdir? Siz Aytaca demişsiniz, qavalı belə təbii ki, zərblə çırpın. Hər birini mən hazırlamışam ki, belə də, yəni bu veriliş üçün də hazırladım ki, bu tamaşaçılar da darıxmasın, həm də burada tutmuş lirik musiqisindən, zərbül muğamından və belə bir hala gətirən bir musiqini ifa elədik. Və bilirsiniz, burada elə xanəndənin gücü burada görsənir. Həm səs, tar aləti, kamança alətini müşahidə etmək, həm o sürətlə fiziki qüvvə itirmək, həm oxumaq. Bilirsiniz, xanəndənin gücü vapudur. Çalıb oxumaq o sürətlə, özü də o dəqiqliklə, o ritmin də özünün xarakteri var, xüsusiyyəti var. Mahnı, bu mahnı hələ-mələ belə deyək də, nağara çalanlar ifa eləyə bilmir ansamblarda. Bugün gənc nağara çalanlar görür ki, bu alətinə, yəni bu belə deyək də, bu mahnını ifa eləyərkən bunu mu çalacaqlar? Yox, belə bir şey çalacaqlar. Ya bu dəxli yoxdur bu ritmin, bunun oxuduğuna. Əslində necə olmalıdır? Çaldı. Çal göstər. Fərqlidir, aydındır. Yəni, bilirsiniz, hər mahnının özünün çaları var, özünün tempo ritmi var. Özünün metro ritmindən fərqli olaraq tempo ritmi və yəni o xarakterin göstərən bir ritmik ifası var. Və biz hər mahnını, burada mahnı niyə gözəl görsəndik, biz gözəl sənətkarlarımız, yenə də adın elan eləyək, keçmiş böyük sənətkarlarımız bu mahnını Nəzakət Məmmədova ifa eləyib, gözəl ifa eləyib ki, o ifa bu gündə səslənir, bu gündə o bərabərlikdə ifa yoxdur. İslam Rızaev də yenə də adını çəkirəm. Bizim xanım sənətkarlarımız ifa eləyib. Xanım sənətkarlardan Rubabı Muradova ifa eləyib xalq artisti. Yəni, o cürlə sənətkarlardan sonra Aytacın bu gün tələbənin oxumağı niyə sizə bu halınıza, ruhunuza keçdi? Onun yeri ki, o ritmi düzgün ifa elədi və o ritmi düzgün oxudu. Deməli, biz köhnə vallara qulaq asırıq. Orada xanəndə qavalı sanki, bax belə, asta-asta, ağayana ifa eləyir. Amma bugün qaval ifaçılığında sanki çox ciddi bir sürət var. Bu sürətin olması muğam ifaçılığına sizcə hansı mənada təsir edə bilər? Belə deyək də, biz bu günləri yaşayırız. Musiqidə də tələsirik, məsələ ondan ibarətdir. Yox, tələsmirik. Bilirsiniz necədir? O, siz plastinkalara deyirsiniz ki, kramofonlarda olan plastinkalara biz qulaşmışıq. Onlar bizə onların ifasından gələn çox cüzi bir şeylərdir. Biz eşitmə deyiləyimiz var axı. Nə bilirik ki, onların elə, axı, belə baxanda bizim musiqimiz o qədər zəngindir ki, qulaq asaq, Cabbar Qaryağdının elə fondda da, film fondda da var, Cabbar Qaryağdının özünün sürətlə çaldığı heyratı var, zərbi müqamı var. Məsəl üçün, 1887-ci ilin qramofon yazısı var, Qədir Balanın ifasında. Bəli, bəli. Həmin o zapisdə, yəni o qramofonda, ifada, orada da heyratı oxuyub, o sürətlə oxuyub. Yəni, bunlar zərbli muğamlardır, amma əsasən dəstgahları mən nəzərdə tuturum. Mahmud mənim bir şey sor. Qısa formada verir, 3 dəqiqənin ərzində biz onu nə göstərə bilərik? Ayırt edə bilmirik. Mahmud müəllim, mən xanəndəyəm, gəlmişəm sizdən qavalı öyrənməyə, amma öyrənə bilmirəm. Siz həmin xanəndə haqqında nə düşünərsiniz? Əvvələn xanəndə olmaq üçün geri bunun... Canımda nəsə olsun ki, gəlsin xanım. Səsim var da, gözəl Allah istedad verib. Yox, səs istedad deyil. Məsələ burasındadır ki, səs təkcə əsas deyil. Səs xanəndə üçün əsas, belə deyək də, ifaçılıq sənəti üçün ona olan. Amma onun istedadı yoxdursa, o səs heç kimə lazımdır. Mahmud müəlliminiz kim olub? Qaval müəlliminiz. Həmə müəllimim demək olar ki, olmayıb. Özüm olmuşam. Maraqlıdır. Mənim atam nağara çalan olub və mən uşaqlıqdan, körpəlikdən nağara çalmışam. 3 yaşından nağara başlamışam çalmağa. Xüsusi nağara cəhddirim mənim üçün atam. 6 yaşında ilk səhniyə çıxıb 4 dəqiqəlik solo çalmışam. Solo ifam olub. Nənəm, anamın anası, nənəm dəf çalan idi, profesional dəf çalan idi. Qadın toylarında. Qadın toylarında. O məni gördü ki, mənim canımda var. 11 yaşım olanda o məni toylara apardı qoşa nağara ilə.
Və yanında qoşanağıra ifaçı yan vardı və mən onu ifalarına qulaq asırdım və bilirdim. Amma dəfini bir dəfə mənə, bir dəfə mənə həvalə eləməmişdi ki, bunu saxla, gedim, gəlirəm, işim var. Və o dəfini heç kimə verməzdi, əlindən bıraxmazdı. Baxmayaraq ki, nəvəsi idi, mənə qavalı həvalə eləmirdi. Zaman keçdi, mən onun bir neçə qavalı var idi. Dedim, icazə olar o qavalı, dedi, bunu götür, çal, öyrən. Dedi, kim mənim nəvələrimdə bu qavalı çalmış olsa, mən o sədəfli qavalımı ona hədiyə eləyəcəm. Sizdədir indi o qaval. Bəli, o qaval məndədir. Yaxşı olsun, mən verilişə gətirmədim. Çox təəssüf, kəşki gətirəydiniz. Mahmud müəllim, qadınlar yaxşı qaval ifaçısı olur, yoxsa kişilər? Yəni, mənim gözüm açdığım zamanda dünyaya, mən nənəmi də gördüm və nənəmdən başqa bir, iki, üç nəfər, çox idi qaval ifaçıları qadınlardan, amma ikisi daha çox, çox belə, İrəlidə gedən qaval ifaçıları dərindir. Biri mənim nənəm idi, biri də Məryəm xanım var idi. Onun adını çəkirim. Allah rəhmət eləsən, ələksin. Bir də zaman-zaman o zamanda bizdə dəf çalanlar kişilərdən də, kişi dəf çalanlarımız da olub. Məsəl üçün Şövkət xanım Ələkbərovan qardaşı olub. Bunların içərisində xüsusi fərqlənənlər olub. Əzzəqə Nəcəvzadə olub kişilərdə. Qadınlarda da nənəmlə Məryəm xanım. Mən sizə dərin təşəkkürümü bildirirəm ki, mənim bu sualıma belə çox gözəl siyasətli şəkildə, özünüzə məxsus şəkildə cavab verdiniz. Dərin təşəkkürümü bildirirəm sizə və bir daha minnətdaram hər birinizə. Səxavət bəy, Fərrux bəy, çox təşəkkür edirəm. Mahmud müəllim, çox maraqlı və hətta deyərdim ki, özlərinə məxsus dəsti xətti olan musiqiçiləri bugün bizim verilişimizə gətirmişsiniz. Buna görə dərin təşəkkürümü bildirəm. İstər Səxavət olsun, istər Fərrux olsun. Onların artıq, indi ustad sənətkarlardan kimsə deyə bilər ki, Pərvanə xanım, hələ tezdir bu cümləni demək. Amma fikrimcə, az çox musiqini sevən, və az çox duyan bir insan kimi, bir tamaşaçı kimi deyirəm ki, hər ikisinin artıq özünə məxsus yolu var. Tezdir, artıq zamanıdır. Bəli, və mən arzu edirəm ki, sizin yolunuz o qədər işıqlı, o qədər parlaq olsun ki, böyük-böyük səhnələrdə biz sizi eşidək, izləyək, dünyanın böyük səhnələrindən söhbət gedir və xanəndələrimizə də çox təşəkkür edirəm, çox sağ olun. Amil, səni tezliklə Qarabağda eşitmək arzusuyla, Qarabağ şikəstəsini xüsusi bir şövqlə oxudum və digər xanəndə dostlarımıza təşəkkür edirəm. Mahmud müəllim, o qədər gözəl şeylər danışdınız ki, amma mən elə bilirəm ki, qaval o vaxt qaval olur ki, bir musiqi aləti o vaxt qiymətə minir ki, onu yaxşı ifa eləyəsən. Və sonda, olarmı ki, siz verilişimizin sonunda o qavalla nəsə ifa eləyəsiniz bizim üçün? Sizin qavalınız necə danışacaq? Məmnuniyyətlə. Yəni, siz çox gözəl danışdınız, indi isə qavalı eşitmək istəyirik. Çalışaqda biz qavalda belə şifayə danışmağımızdan daha gözəl danışaq. Hər halda musiqi alətində həmin ifaçının ruhu da özünü təcəssüm etdirir. Çox sağ olun. Ruhunuza sağlıq, qəlbinizə sağlıq. Dərin təşəkkürümü bildirirəm. Biz də sizə təşəkkür edirik və kollektivinizə təşəkkür edirik ki, bizi bu gün gözəl verilişə dəvət etdiniz və bu cavanları, bu gəncləri siz xalqa, necə deyərlər, xalqa təmasda etdiniz. Çox sağ olun, təşəkkür edirik. Əziz tamaşaçılar, həqiqətən də istənilən bir musiqi aləti haqqında saatlarla danışmaq olar. Ələ xüsusdə həmin musiqi aləti bizim qədim milli musiqi alətimizdirsə. Bugün heç bir xanəndəni qavalsız təsəvvür etmək mümkün deyil. Və biz arzu edirik ki, bizim sənətkarlarımız səslərinin, ifalarının gözəlliyini həm də ululardan bizə yadigar qalmış qavalın, dəfin və ya dairənin təcəssümündə göstərə bilsinlər. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.